Yanvarın 25-dən 29-na kimi İsraildən Azərbaycana qonaq gələn Akko şəhərinin meri Şimon Lankri, İsraildə Azərbaycan Dağ Yəhudiləri icmasının rəhbəri Nexamiya Şirin, Valeri İlyayev, Hayva Universitetinin doktorantı Arye Gut və İsraildən olan tanınmış dərgilərin jurnalistləri Azərbaycanda qonaq oldular. Yanvarın 27-sində Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin və Bakı Slavyan Universitetinin birgə təşkilatçılığı ilə Holokost və Xocalı müasirlərin gözü ilə mövzusunda dəyirmi masa keçirildi. Tədbir, bəşər tarixinin ən dəhşətli faciələrindən olan Holokost soyqırımının nəticələrindən bir daha ibrət götürülməsi məqsədi ilə keçirilir. Holokost dünyada beynəlxalq cinayət aktı kimi tanınıb. 2005-ci ildən bəri hər il yanvarın 27-si BMT Baş Assambleyası tərəfindən Beynəlxalq Holokost qurbanlarının anım günü kimi qeyd edilir. Holokost və Xocalı faciəsi qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad ediləndən sonra dəyirmi masanın moderatoru Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoru Professor Azad Məmmədov Holokost faciəsinin Azərbaycanda müasirlərin gözü ilə müzakirə edilməsi multikulturalizm dəyərlərinin təzahürü olduğunu dedi. İsrailin Akko şəhərinin meri Şimon Lankri Azərbaycan icması barədə məlumat verdi. Xocalı faciəsini dünyanın tanıması üçün biz nə etməliyik sualını belə cavablandırdı. Biz dünyaya bu faciəni tanıtdıq. Siz də yorulmayın, dayanmayın. Sizin dostlarınız çoxdur. Biz də sizə kömək edəcəyik. Yəhudilər bütün dünyada yorulmurlar. Bütün xalqlarla bu barədə ünsiyyət aparırlar. Siz bizdən bu nümunəni götürün. Harda olsanız, kiminlə rastlaşsanız, Xocalı faciəsindən, onun qurbanlarından danışın. Sizin də səsinizi bir gün dünya eşidəcək. Bakı Slavyan Universitetinin rektoru Professor Asif Hacıyev Holokost və Xocalı soyqırımlarını bəşəriyyətə qarşı törədilmiş qanlı cinayət adlandırdı. Multikulturalizmin Azərbaycanda həyat tərzinə çevrildiyini qeyd edən İsrailli qonaq bildirib ki, bu cür tolerantlıq bütün dünyada bərqərar olsa, onda Holokost faciəsi kimi dəhşətli hadisələr bir daha baş verməz. Milli Məclisin deputatı Yevda Abramov Holokost və Xocalı soyqırımlarını iki xalqın başına gətirilən dəhşətli müsibət adlandırdı. Xocalı faciəsinin dünyada tanıdılması üçün Azərbaycanda yaşayan yəhudilərin əllərindən gələn etdiklərini söylədi. Daha sonra Azərbaycan Dağ Yəhudiləri icmasının nümayəndəsi İsrailli tədqiqatçı Arye Gutun Xocalı İsraillilərin gözü ilə sənədli filmi təqdim edildi. Я очень хочу читать, я думаю, что вы можете это сами прочитать, потому что страшные слова, которые я просто... Мне очень тяжело это перечитывать. Dəyirmi masanın sonunda iştirakçılar belə bir ümumi qənaətə bölüşdülər ki, çağdaş dünyada antisemitizm, irqçilik, ksenofobiya, islamofobiya və insanlara kütləvi nifrət aşılayan digər cinayətlərin qarşısının alınmasında multikulturalizm dəyərləri dövlət və vətəndaş cəmiyyəti qurumları tərəfindən təşviq edilməlidir.